Xanımlar və cənablar, biz qərara gəlmişik ki, çox mühüm bildiyimiz qısa mesajları sizin nəzərinizə çatdıraq. Sonra sizin suallarınıza cavab verməyə vaxt saxlayacağıq. Dear guests and media representatives, ladies and gentlemen, we have decided to deliver to you the short messages that we consider are very important for today's reality. Amma sonra sizin suallarınıza cavab verəcəyik. And then we can start answering your questions. Əvvəla tez-tez xüsusən beynəlxalq media tərəfindən soruşulan bir məsələyə münasibət bildirmək istəyirəm. Biz bu hökumətlə əsasən hansı məsələlərdə müxalifik, bu hökumətin hansı siyasətini biz qəbul etmirik? Bu barədə demək. Now the first issue that I'd like to talk on is that we are always asked with what policy of the government we disagree and why we are not happy with this government. We'll now pour light on these topics. Əvvəla, Azərbaycanda çox təəssüf ki, avtoritar bir rejim var. Hökumət bütün seçkiləri saxtalaşdırır. There is an authoritarian regime in Azerbaijan, and all the elections held so far are being falsified and have been falsified. Azərbaycan faktiki 40 ildir ki, Əliyevlər ailəsi tərəfindən idarə olunur. And for 40 years, Azerbaijan has been managed, ruled by Aliyev's family. 2009-cu ildə Azərbaycanda keçirilmiş referendumdan sonra artıq İlham Əliyev hətta əbədi hakimiyyətə iddia edir, istədiyi qədər namizəd ola bilər. You know, in 2009, the referendum of amendments to the Constitution of the Republic of Azerbaijan was held, which implied the no term for the President of Azerbaijan, and now it means that Azerbaijan President İlham Əliyev wants to serve for his life. Azərbaycanda hakimiyyət bölgüsü və hüququn aliliyi prinsipləri təmin olunmur. Parlamentdə, məhkəmədə icra hakimiyyətindən birbaşa asılıdır. There is a bad division and actually no division of the responsibilities among the structures of the government. Legislative, executive, and the court system are interconnected and cannot act independently. Biz ölkədə insan hüquq və azadlıqlarının təmin olunmasını tələb edirik. We require and demand the respect for human rights and ensure the freedom of assembly. Biz müstəqil parlament, müstəqil məhkəmə hakimiyyəti tələb edirik. We want the free and independent court system. Biz azad ədalətli seçkilər tələb edirik. We demand free and just elections. Biz Azərbaycandakı avtoritar rejimin dəyişib demokratiyanın bu ölkədə bərqərar olmalı tələb. We would like to change, we are for change of the authoritarian regime in Azerbaijan and establishment of the democracy in the country. İqtisadi sahədə Azərbaycanda tam korrupsiyalaşmış və monopoliyaların nəzarətində olan bir iqtisadiyyat formalaşıb. Biz buna qarşıyıq. Monopoliya və inhisarın əleyhinəyik. Azerbaijan economy is totally dependent on monopoly, and we are against it, and we would like to lift the monopoly from the economy of Azerbaijan. Azərbaycan dünyanın ən korrupsiyalaşmış hökumətlərindən bir tərəfindən idarə olunur. Ona görə də bizim ciddi anti-korrupsiya proqramımız var. Bu da bizim hökumətlər müxalif olduğumuz ən mühüm məsələlərdən biridir. Azerbaijan is a leading country among the corrupt countries in the world, and Azerbaijan is being ruled by the most corrupt regime and government. Biz hesab edirik ki, Azərbaycan iqtisadiyyatı yalnız neftdən asılı olmamalıdır və neft üzərində qurulmamalıdır. And we think that Azerbaijan economy shouldn't be dependent on solely oil. Azərbaycan iqtisadiyyatı tam olaraq neftdən asılıdır. Büdcə gəlirlərinin 75%-i neft hesabına formalaşır, ixracatın 97%-i neft məhsullarıdır. Azerbaijan economy is totally dependent on the oil income, and 75% of the state budget is formed by the oil income, and Azerbaijan economy depends for 97% on the whole imports. Biz azad bazar iqtisadiyyatının tərəfdarıyıq və qeyri-neft sektorunun inkişafı bizim üçün prioritetdir.
we are for free market economy Bizim üçün neft sektorunun inkişafı and the development of the non-oil sector. Bizim digər sahələrdəki prinsipial fikir ayrılıqlarımızı vurgulamaq istəyirəm. Xarici siyasətlə əlaqədar olaraq Azərbaycan hökuməti uzun illərdir ki, qeyri-müəyyən bir siyasət aparırdı. Axır vaxtlar isə bu siyasətdə qərbdən uzaqlaşmaq çabaları güclənir. Azerbaijan foreign policy has always been criticized by us, and we never agreed with the policy that they have been pursuing. And lately, the foreign policy is being directed in the way of getting away from integration to Europe. It's getting away from Europe. Biz bir mənalı şəkildə Azərbaycanın gələcəyini Avropa Birliyi ailəsində görürük. We totally see the future of Azerbaijan in the family of Europe. Və yeri gəlmişkən biz hesab edirik ki, Azərbaycanın işğal olmuş torpaqlarını qaytarmaq, Qarabağ münaqişəsini Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll etmək üçün də demokratikləşmə, Avropaya inteqrasiya olduqca vacibdir. And we also think that for the solution of Nagorno-Karabakh conflict, Azerbaijan should be democratized and Azerbaijan should be integrated into European family. Yeri gəlmişkən bu baxımdan NATO sammitinin Azərbaycanın ərazi bütövlüyünə dəstək verən yekun sənədini yüksək qiymətləndiririk. And we highly appreciate the finishing document of the NATO that recognized the territorial integrity of the Republic of Azerbaijan. Hesab edirəm ki, belə münasibət Azərbaycan daxilində Azərbaycanın gələcəyini Avropa Birliyində və NATO-da görmək istəyən siyasi qüvvələrin mövqeyini daha da gücləyəcək. And we do believe that this document will strengthen the position of those who fight for democracy and integration into Europe and who see the future of Azerbaijan in Europe. Eurovisionla əlaqədar olaraq Azərbaycana son aylarda diqqət artıb. You know that in connection to European Song Contest, Azerbaijan has attracted a big volume of attention. Biz bu diqqətin artmağından məmnunuz və bunu Azərbaycanın milli maraqlarına uyğun. We are satisfied with this big attention and think that this is in the national interest of Azerbaijan. Əvvəla Azərbaycanın Avropaya aid olması ilə bağlı fikirlər həm Azərbaycanlılarda, həm Avropalılarda bir anda möhkəmləndi. Now, the opinion of Azerbaijan, in particular of Azerbaijan, being a part of Europe, now has been strengthened both within Azerbaijan and abroad. Eyni zamanda imkan oldu ki, Avropalılar Azərbaycanın müasir və dünyəvi bir dövlət olduğunu, Avropaya can attığını, qədim mədəniyyətini və tarixini bilsinlər. And now Europeans also got an opportunity to know that Azerbaijan, a nation, also belong to Europe, and their insight and their fight to integrate and be a part of Europe. Azərbaycana diqqətin artmağı Azərbaycanda hamının olduğu kimi görünməsinə gətirib çıxardı. The big attention to Azerbaijan made Azerbaijan look like itself. Məlum oldu ki, Azərbaycanı çox təəssüf ki, dünyanın ən korrupsiyalaşmış hökumətlərindən biri idarə edir. You got to know that Azerbaijan is being ruled by the most corrupt regimes in the world and corrupt government. Məlum oldu ki, Azərbaycandakı hökumət insan haqlarına hörmət etmir. Ölkədə siyasi məhbuslar var. Hal-hazırda İctimai Palatanın 11 fəalı vicdan məhbusu kimi həbsdədir. You got to know that there is no democracy in Azerbaijan, and you got to know that there is no respect for human rights in Azerbaijan, rule of law, and 11 members of the Azerbaijan opposition, 11 members of Azerbaijan opposition are still in prison. Və hamı gördü ki, bütün bu çətinliklərə baxmayaraq Azərbaycanda azadlıq, ədalət, demokratiya uğrunda mübarizə aparan ciddi müxalifət və vətəndaş cəmiyyəti var. And you have also witnessed the presence of strong civil society and Azerbaijan opposition who stands a firm foot to fight for democracy. Azərbaycan gəncliyi, Azərbaycan ziyalıları bu mübarizədə iştirak edir. Azerbaijan citizens, Azerbaijan intelligentsia are a part of this, and Azerbaijan youth are a part of this struggle.
Əlbəttə ki, əgər Azərbaycan hökuməti bu qədər korrupsioner və insan hüquqlarını pozan olmasaydı, o zaman bəlkə Yevrovizyon ərəfəsində Qarabağ konfliktinə daha çox diqqət cəlb olunardı. We think that the Nagorno-Karabakh conflict should attract higher or more attention should Azerbaijan opposition, should Azerbaijan government regime not arrest and fight against democracy. Ona görə də hesab edirəm ki, bugün əgər nisbətən Azərbaycan torpaqlarının 20%-nin işğal altında olması, korrupsiya sədaları, insan haqları sədalarından biraz arxa plana keçibsə, buna görə də Azərbaycan hökuməti məsuliyyət daşıyır. And if Nagorno-Karabakh conflict now behind the behind the chants that people come on streets and chant for democracy, freedom, and that is also a fault of Azerbaijan opposition that made Azerbaijan government regime that made it go behind the scenes. Much respected media representatives, I'm greeting all of you. Gördüğünüz gibi Əliyev rejimi bütün Azərbaycanı öz inhisarına alıbdı. Demokratik qüvvələrin toparlanma mərkəzi kimi nadir adalardan biri kimi Müsavat Partiyasının qərargahı alıbdı. You know, Azerbaijani regime has taken the whole society into its monopoly and only one island, which is Musavat Party, that is in the disposal of the Azerbaijan opposition. Ötən il Azərbaycanlı gənclər, Eldar və Nigar Avrovizyonda qalib gələndə biz hamıdan çox sevindik buna. İctimai Palatı olaraq, Müsavat olaraq gənclərimizi təbrik etdik. In last year's Eurovision Song Contest, when Eren Niki won the Eurovision Song Contest, as an opposition, we were very glad for this victory. Eyni zamanda hakimiyyətə xəbərdarlıq etdik ki, cəmisi bir il vaxt var. Bir ildən sonra bu konkurs müsabiqə Bakıda keçiriləcək. And we warned the opposition that you have only 1 year left for the start of the Eurovision Song Contest. Biz buna çox sevinirik. We were very glad for that, we won. Bu, Azərbaycanın dünya tərəfindən tanınması üçün çox gözəl bir şansdır. This created a good favorable condition for Azerbaijan to be recognized and to be known across the world. Ancaq bu bir ildən yaxşı istifadə etmək lazım. And we thought that this 1 year should be well utilized. Hakimiyyət bu bir ili sadəcə bir neçə gözəl bina tikməyə sərf etdi. And Azerbaijan devoted itself to building several nice buildings in Baku. Bir neçə yolun, körpünün təmirinə sərf etdi. Devoted itself to the refurbishment and repair of several bridges and roads. Azərbaycanın böyük neft sərvətlərinin önəmli bir hissəsi bu proyektlərə xərcləndi. And the considerable part of the oil income of Azerbaijan was spent on this infrastructure projects. Yəqin ki, bu Eurovizyon müsabiqəsi tarixin ən bahalı müsabiqə kimi qarşılaşacaq. And this Eurovision Song Contest competition may fall to the history as the most expensive competition in the history of Eurovision Song Contest. Xərclədiklərindən qat-qat böyük məbləği isə özləri mənimsədilər, and apart from the money spent on the project, a bigger part of those spent was stolen from the budget. Ancaq Azərbaycanın həqiqətən Avropa standartlarına yaxınlaşması istiqamətində heç bir real addım atmadı. But they did not make any real step towards the approachment of Azerbaijan to the European standards. Bugün çox gözəl, dəbdəbəli bir musiqi konkursu keçirildi. Biz də maraqla izləyirik. Very luxurious and good Eurovision Song Contest is being held, and we are also watching it. Ancaq Azərbaycanda onlarla siyasi məhbus var, vicdan məhbusu var. 11 nəfəri bilavasitə İctimai Palatanın keçən 2 aprel dinç etiraz aksiyası ilə əlaqədar olaraq həbs olundu. 11 out of them were arrested and serving their prison term that were arrested aftermath the April 2nd protest rally last year. Onların arasında mənim müavinim Azərbaycanın istiqlal aktının altında imzası olan Arif Hacılı var. And there is one
prisoner of conscience, arrested man, whose name is Arif Hacılı, who is serving as a deputy to me, and who has his signature under the Independence Act of the Republic of Azerbaijan. Müsavat Gençler Teşkilatının sədri Tural Abbaslı var, onun mavinləri var. Chairman of Youth Wing of Müsavat Parti Tural Abbaslı is among them. Bizim müttəfiqlərimizin parti üzvləri var. Several arrested that are from our ally party. Müstəqil hüquq müdafiəçisi var. Harvard Üniversitesi mezunu var. There is a human rights defender among the arrested. Onların əksəriyyəti hazırda həbsxanada, zindanda arzular aksiyası keçirir. Now you may have known most of them, all of them are now on hunger strike in prison. Və hakimiyyət onları arzular aksiyası keçirdiklərinə görə daha ağır şərtlərə karşıya keçirir. And as for the went on hunger strike, the regime subjected them to even stricter prison terms and sent them to the punishment cells in the prison. Bizim qərargahda çoxlu sayda insan vicdan mənsublarına dəstək vermək üçün burada arzular aksiyası keçirir. A lot of people that are supportive and sympathetic with those that went on hunger strike in prisons are also went on hunger strike in here, in the headquarters of Müsavat Parti, and you can see them. They are on the second floor. Xahiş edirəm ki, jurnalistlər imkan daxilində bu gündən onlara baş çəksinlər. And we would like the journalists that are present here to go to the second floor and see those that are on hunger strike. Onların arasında bizim müstəqillik hərəkatının veteranları var, xanımlar var, gənclər var. Among them are ladies, young people and veterans of the democracy fighters. Bəziləri aclığın 6-cı, 7-ci günün olmasına baxmayaraq burada gəliblər. Some of them are on their 6th and 7th day of their hunger strike. Məsələn, Azərbaycanın keçmiş baş naziri Pənah Hüseyin əyləşib burada. The former Prime Minister of Azerbaijan, Mr. Pənah Hüseyin is here. Və belə bir vəziyyətdə təbii ki, biz ürəkdən sevinə bilmirik bu musiqi bayramına. And for this reason, we can't say that we are very glad for this content, for this Eurovision Song Contest. Mən İlham Əliyevə təklif edirəm ki, bütün vicdan mənsublarını həbsdən azad etsin və onlara Eurovisionun final yarışına 26 Maya ön sıralara dəvətnamə versinlər ki, onlar da bu bayramda iştirak edə bilsin. I suggest to President of Azerbaijan, İlham Əliyev, release all the prisoners of conscience and provide them free tickets to sit in the front seats of the Crystal Hall where the Eurovision Song Contest will be held. Bugün Avropa jurnalistləri də, İran hakimiyyəti də, Azərbaycan hakimiyyəti də müzakirə edir ki, Bakıda gay parad olacaq, yoxsa olmayacaq. Now the world media, the neighboring country Iran and Azerbaijan media are discussing whether the gay parade will be held in Baku. Ancaq çox az sayıda jurnalist o məsələyə diqqət yetirir ki, Azərbaycanda vətəndaşların bütövlükdə dinc aksiyalar keçirmək, kütləvi aksiyalar keçirmək hüququ yoxdur, pozulur hüquq. But small part of the journalists are paying attention to the fact that none of the citizens of Azerbaijan, none of the groups can enjoy their right to the freedom of assembly. Bugün Kristal Hal və digər möhtəşəm binaları hamımız görürük. We all see these magnificent buildings like Crystal Hall. Amma çox az sayıda jurnalistlər bu binaların tikilməsi üçün 10 minlərlə insanın öz evlərindən qovulmasını, uyğun, adekvat kompensasiya almadan mülkiyyətlərini itirdiyinə diqqət yetirmir. But there are small part of journalists that are paying attention that within the while building the buildings like Crystal Hall, thousands of people were displaced and removed from their areas and not paid adequate compensation. Biz hakimiyyətə təklif edirik ki, əgər Avropanın ən tanınmış musiqi festivallarına, müsabiqələrindən birini keçirdilsə, insan haqları, demokratiya məsələlərində də Avropa standartlarına keçmək var. If Azerbaijan wants to be appliance and to be compliant with the standards for cultural events like Eurovision Song Contest and make it to the highest standard,
then they should try and struggle also make the democracy challenges, democracy and human rights to be close to the European standards. Tüm məhbuslar, siyasi məhbuslar azad olunsun. All the prisoners of conscience should be released. Sərbəst toplaşma azadlığı, digər azadlıqlar bərqərar olsun. Freedom of assembly and other fundamental freedoms to be ensured. Saxta parlament buraxılsın və ölkədə həqiqi, azad və tərəfli parlament seçkiləri A keçirilsin. fourth parliament to be released and new elections to be held. İctimai Palatanın bütün bu məsələləri əhatə edən geniş bir yol xəritəsi var. Avtar tərəfindən demokratiyaya keçidin yol xəritəsi. Public chamber of the Azerbaijan opposition prepared the roadmap, soft transition from autocracy to democracy, and which contains all the items that were discussed here. Həmin sənəddə bunun bütün istiqamətləri, əsas mərhələləri qeyd olunur. And how to move from transition to democracy, all the ways and the maps are being shown and written in that İctimai document. Palata həm də xalqı fəallaşdırmaq və güclü xalq hərəkatı ilə ölkədə vəziyyəti dəyişdirmək istiqamətində fəaliyyət göstərir. Public chamber is also acting and wants to rise the Azerbaijani people and create the people's movement. İctimai Palata 2010-cu ilin sonunda yaranıb. Public chamber was established aftermath of parliamentary elections in 2010. Ərəb baharından əvvəl yaranıb. And before the Arab Spring. Bugün bəzi jurnalistlər bizdən soruşurlar ki, necə olur ki, Ərəb paytaxtlarında 100 minlərlə insanlar meydana çıxırdı. Azərbaycanda isə əgər doğrudan da əhali narazıdırsa, niyə 100 minlərlə insan meydanda deyil? Sometimes we are asked by the journalists why hundreds of thousands of people are coming to the streets in the Arabic countries, but if people are dissatisfied, why they are not rising in Azerbaijan? Mənim cavabım budur ki, 2009-cu ildə, 2010-cu ildə Ərəb paytaxtlarında da 100 minlər meydanda deyildi. And my answer is, in 2009 and 10, there was no 100,000 in the streets of Arabic countries. Əliyev rejimi bu korrupsiya, bu qanunsuzluğa son qoymasa, islahatlara başlamasa, Azərbaycanda da 100 minlərin meydana çıxacağı günə çox az qaldı. If Azerbaijan regime, incumbent president, doesn't put an end to this injustice, struggle will continue and the Azerbaijan opposition will put up its struggle, democratic will for struggle and fight for democracy in Azerbaijan. Əgər bizim babalarımız 100 il əvvəl Müsavat Partiyasını yaradıb, İslam şərqində ilk demokratik cumhuriyyətini qura bilirdilərsə, biz də bunu bacaracağıq. If our ancestors created first democratic republic, this Müsavat Party, first democratic republic in the whole Orient, then we can also manage. Əgər 20 il əvvəl biz Azərbaycan müstəqilliyini təkrar bərpa edə bilmişiksə, bizim xalqımız demokratiyada da nail olmağa qadir. We can manage democracy in Azerbaijan if we could have managed the independence of Azerbaijan 20 years back. Beynəlxalq birlikdənsə bizim tələbimiz çox sadədir. And we have very simple request from international community. Biz onlardan tələb etmirik ki, bizim əvəzimizə gəlib Azərbaycanda demokratiya qursun. We don't ask them to come and build democracy instead of us here. Biz Avropa jurnalistlərinə təşəkkür edirik ki, son zamanlar Azərbaycana diqqəti artırıblar. We thank the European journalists for paying attention to Azerbaijan opposition. Biz Avropa ictimaiyyətinə xahiş edirik ki, onlar bu bilgilərin əsasında öz siyasətçilərindən dürüst davranmağı, doğru davranmağı tələb etsinlər. And we ask them to approach on the basis of the information they get here and ask them to treat and to be in compliance with the democratic standards. Biz Avropa və Amerika siyasətçilərinə təklif edirik ki, korrupsiya bulaşmış əlləri sıxmasınlar. And we suggest the ki, beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətindən bu təşkilatların qarşısındakı öhdəlikləri yerinə yetirməyə tələb etsə və burada prinsipial olsa, bu bizim demokrat uğrunda mübarizəmizdə çox ciddi mənəvi siyasi dəstək olacaq. And we think that if they support Azerbaijani democracy and demand from the regime
to comply with the commitments they have taken before the international community and organization, then they should have been contributed to the democracy fight of the Azerbaijan opposition. Teşekkür ederim ve sorularınızı aldım. Union is saying that they are not cooperating with the government but cooperating with an independent TV station. What do you say? Deyir ki, mən Almaniyanın ayaqlı televiziyasından jurnalistiyəm. Avropa media yayımları birliği deyir ki, biz Azərbaycanda bu yarışmanı təşkil edən zaman Azərbaycan hakimiyyəti ilə əməkdaşlıq etməmişik. Biz müstəqil televiziya ilə əməkdaşlıq edirik. Yəqin ictimai televiziyanı. Sabah biz ictimai televizyon karşısında itiraz aksiyası geçireceğiz. I have already stated that tomorrow we are going to stage a protest rally in front of public broadcasting television. Adı ictimaidir ve That is formal olarak public TV müstəqildir. in its name. Ancak tamamıyla hakimiyetin nezaretinde olan hakimiyetin But it is under full control of the Azerbaijan government. Bütün bu müddət ərzində bir dəfə də olsun müxalifət liderlərini evə dəvət etməyiblər. No single time they invited Azerbaijani opposition leaders. Yalnız seçki vaxtı 3-4 dəqiqə çıxışları Only except several minutes of talk on election time. Burada var mı ictimai televizyon? Broadcasting TV is here. Yani İctimai Palata Azərbaycanın bu saat demokratik qüvvələrin əsas toparlandığı bir mərkəzdir. Public chamber is the most big concentration of Azerbaijan opposition, and public TV is not here to cover it. Və Yevrozyon müddətində biz mövqeyimizi izah etmək üçün bu mətbuat konferansını çağırmışıq. Now we have called this press conference to deliver our opinions on the public issues here. Niyə ictimai televizyon burada yoxdur? Why public TV is not here? Çünki bu ictimai televizyon yalnız İlham Əliyevin fəaliyyətini bəzəməklə, təbliğ etməklə məşğul. The public TV is only engaged with the creative activities of İlham Əliyev. Bu müstəqil bir televizyon deyil. It is not an independent TV. Azərbaycanda bugün bir neçə qəzetdən başqa müstəqil bir media yoxdur. But for several newspapers, there is no independent media. Mən o xanımın müsahibəsinə qulaq asdım, o Avropa Yayın Birliyinin rəhbəri olan xanımın. I read the interview of the lady who is running the European Broadcasting Union. Mən o xanımın danışığı ilə bizim prezident aparatının şöbə müdürü Əli Həsənovun danışığı arasında bir fərq görmədim. And I did not find any difference between the interview of a lady belonging to European Broadcasting Union and a person sitting in presidential affairs of Azerbaijan. Hesab edirəm ki, Avropa ictimaiyyəti özü Avropada, Amerikada bu məmurlara diqqəti artırmalıdır. And we think that the European media should also pay particular attention to kind of issues like this. Əgər bu cür korrupsioner avtoritar rejimlərin liderləri ilə dostluq edirsə müəyyən şəxslər, bu korrupsiyada, digər mənfi cəhətlərdə addım-addım dünyaya yayılır. And if the officials of those countries are shaking hands and making friendship with the regimes like this, then this information is being penetrated and is being distributed everywhere. Biz isə Avropa dəyərlərinin, ümumi bəşəri dəyərlərin Azərbaycanda bərqərar olmasını istəyirik. But we want the universal values to be present in Azerbaijan. Azərbaycan xalqı buna hazırdır, qadirdir və layiqdir. And Azerbaijan nation is ready for this and deserves it and ready. Bunun qarşısını alan Əliyev rejimidir. And this is being prevented by the Aliyev regime. Və Əliyevin əməllərinə göz yuman beynəlxalq təşkilatlar, and of beynəlxalq course the qurumlar. international governments, international community that turns their blind eye to a kind of violation. Azərbaycanda demokratiya yox, demokratiyanın imitasiyası var. There is no democracy in Azerbaijan, but imitation of democracy. Və ictimai televiziyada həmin o imitasiyanın bir elementidir. And public TV is one element of that imitation. İctimai televiziyanın dövlət televiziyasından heç bir fərqi yoxdur, tam hökumətin Public qanununda. TV is no way different from the state TV, which is called US TV.
Eurovisiondan hakim rejim faydalanmağa çalışır. The incumbent regime president wants to benefit from this Eurovision Song Contest. Və özdə təkcə siyasi mənada yox, hələ iqtisadi mənada faydalanır. Not only on political, but also on economic grounds. Yəqin siz artıq bilirsiniz ki, Eurovision üçün tikilən sarayın tikintisində hakim ailəyə aid olan tikinti şirkəti əsas podratçılardan biridir. As you may have already known that the major contractor for the construction of Crystal Hall was the construction company that belonged to the ruling family. Və Eurovisiona hazırlıq tam olaraq dövlət başçısının nəzarətindədir. Onun sərəncamı ilə xüsusi təşkilat komitəsi yaradılıb. Eurovision Song Contest is in full control of the government, and the special committee was established Hökumətin sərəncamı ilə. By the decree of the President of Azerbaijan Republic. Və Azərbaycanın nazirləri o komissiyanın, o komitənin üzvüdür. And all the ministers are the members of that special committee on Eurovision. Və komitəyə də Azərbaycanın dövlət başçısı İlham Əliyevin həyat yoldaşı. And it is headed by the wife of President of Azerbaijan, First Lady. Ona görə də demək ki, Azərbaycan hökuməti ilə Avropa Yayın Birliyi əməkdaşlıq etmir, həqiqətə uyğun deyil, inkişaf desək. And then when the European Broadcasting Union says that they are not cooperating with the government of Azerbaijan, they are lying. Belə bir fikir gəldi ki, bunu bir müqavisə deyil, məsələn, Leyla Yunus deyir ki, Eurovision yarışmasından sonra Azərbaycanda rejim vəziyyəti daha da sərtləşdirir. Yəni, mətbuatın üzərindən müvazilə sərt istiqamətdə hücuma getdi. Həbslər davam edəcək. Buna qarşı İctimai Palatanın hansısa bir önləyici tədbirləri var mı? Nə düşünür bu barədə? Bəlkə sizin proqnozlarınız var, belə olmayacaq. İkinci sual, İranla bağlı. Natiq cavablı. He has two questions. First question is that aftermath the Eurovision Song Contest, Azerbaijan government may strengthen its grip on the protesters, and even it may strengthen, make stricter its position towards the protesters and the opposition. Açlıq aksiyadan Palatan Varcaqsa dayandırılacaq mı? Bunun haqqında liderlər nə düşünür? And another question is the hunger strike in the prison has been seized, and now the hunger strike that continues in their support here in this place would be stopped. Və İranla bağlı söyləyən indiki hakimiyyət vəziyyəti daha da dərinləşdirdi. Mən sizin İranla münasibətlər haraca gedə bilər? Another question is on Iran, much more worse than it was in Elchbey's time, early 1990s. And how do you see the tension to go where, and how you see the resolution? Birinci sualınızla əlaqədar olaraq bitirirəm ki, Azərbaycanda son 18 ildə heç vaxt repressiya dayanmır. Answer to your first question. Repression to Azerbaijan protesters and democracy fighters was never stopped during this 18 years. Bütün 18 il ərzində bu ölkədə siyasi məhbuslar oldu. During these 18 years, there was always political prisoners in Azerbaijan. Ona görə də mən hesab edirəm ki, bu çox aktual deyil ki, bundan sonra hansısa repressiyalar olacaq. Repressiyaların biz içindəyik. Repressiyalar bu gün də davam edir. Bundan sonra da əlbəttə rejim dəyişənə qədər bu repressiya davam edəcək. And we don't think much about the fact that the repression may strengthen after the Eurovision Song Contest. It will continue always, and we will continue our fight until we change this government. Amma hər halda bu bir mesajdır. Bu xüsusilə Avropa ictimaiyyətinə bir mesajdır hökumət tərəfindən ki, onlar Eurovisiondan sonra belə bir planlara sahibdilər. Yəqin ki, Avropa ictimaiyyəti də Azərbaycana indiki diqqətli bundan sonra da saxlamalıdırlar. But that is very good message for the Europeans, that they should pay much attention to the problems and keep Azerbaijan within the framework, and also demand from them to coincide with the commitments taken in accordance and compliance with international documents that they are signatories. Mən hesab edirəm ki,
Azərbaycanın repressiyadan, həbslərdən qorxmayan demokratik qüvvələrinin varlığı bizim xalqımızı Avropaya ən yaxşı təqdim edən resursumuzdur. Azərbaycan xalqının üzünü ağ edir ki, bu qədər repressiyalara baxmayaraq, bu repressiyalardan çəkinməyən və dəyişikliklər üçün qətiyyətlə mübarizə aparan bir qüvvə var, bir xalq var ölkədə. The good issue and award for the Azerbaijani people is that before Europeans, they never afraid and never got tired of fighting for democracy, and that makes really their presence very valuable and their fight very appreciable for the Europeans to consider how big they make efforts to integrate into Europe. Həbsxanada azlıq edən vicdan məhbuslarına biz müraciət etmişdik ki, onlar azlığı dayandırsınlar. Burada azlıq kampaniyası devam edir. We have addressed the prisoners to cease the hunger strike, and they followed our advice, but the hunger strike here continues. Və çoxlu sayda bu azlıq aksiyasına qoşulmaq istəyənlər var. And there are numerous people that are wishing to join the hunger strike. Biz müzakirə edəcəyik bu azlıq aksiyasının davam etməsi ilə bağlı məsələləri. Məncə azlıq edənlər hələ ki bu aksiyanı davam elətdirməkdə qərarlıdırlar. We'll discuss the hunger strike with those who went on the hunger strike, and we think that they are very firm in their firm position to continue their hunger strike. Azərbaycanla İran arasında gərginliyin artması bizim hamımızı narahat edir. The tension that increases between Azerbaijan and Iran also very much disturbs us. Əlbəttə ki, müəyyən obyektiv problemlər var Azərbaycanla İranın arasında. Of course, there are some objective problems and issues between Azerbaijan and Iran. Xüsusilə qeyd eləmək istəyirəm, İran əhalisinin böyük bir hissəsinin, hər halda Xarici İşlər Naziri, İranın Xarici İşlər Naziri Salehi belə 40%-dən artığının Azərbaycan türkləri olduğunu etiraf edib. You know, there are majority of Azerbaijanis living in Iran, which was confessed by Foreign Minister of Iran, Mr. Salehi, who confessed that 40% of the Azerbaijani population are Azerbaijanis. Bununla əlaqədar həmin bizim soydaşlarımızın problemləri ilə bağlı, məsələn, bu dövlətlərin arasında müəyyən fikir ayrılıqları yaranması ola bilər və bu təbii qarşılana bilər. Bu problemlər də özlərini tapmalıdır. And because of this, there may be several issues of concern that may arise between the two countries, which we consider are natural. Eyni zamanda Xəzərin dibinin bölünməsi ilə bağlı müəyyən mübahisəli məsələlər var. And there are also some arguments about the division of the Caspian bottom. Amma bizim mövqeyimiz ondan ibarətdir ki, biz İctimai Palata olaraq Azərbaycanın gələcəyini böyük Avropa ailəsində görürük, Avropa Birliyində görürük. Amma qonşularımızla, həm İranla, həm Rusiya ilə normal qonşuluq münasibətlərinin təmin olunmasına tərəfdarıq. We are in support of peaceful coexistence with our neighboring countries, including Iran, and we would like also say that the future of Azerbaijan we see in the family of Europeans. Son vaxtlar çox təəssüf ki, münasibətləri süni şəkildə gərginləşdirməyə cəhdlər də var. Biz bu hərəkətləri pisləyirik. And we see that there are some artificial efforts to tension the current situation, and we really condemn it. Biz hesab edirik ki, münasibətlərin gərginləşdirilməsi heç bir ölkənin faydasına deyil. And we think that the tensioning of the situation between two countries is not in the favor of either country. Xüsusilə Azərbaycan hökumətinə yaxın olan bir qrup insanın, xeyli sayda insanın İranda özünə dini lider hesab elədiyi şəxsi çox yaraşmayan şəkildə təhqir eləməsi yanlışdır və bu etiraf olunub dayandırılmalıdır proses. And we do think that supporters of the current regime made a peek in front of the embassy of Iran and criticized and also disgraced the
religious leader of Iran, and which we do think that was bad action and it should be stopped. Dövlətlər arasında milli maraqlara görə mübahisələr olmalıdır. Siyasi ambisiyalar dövlətlər arası mübahisənin əsası olmamalıdır. We think that there can be political arguments between the relations between the government shouldn't be built on the political grounds, but on the national interests. Amma şəxsi ambisiyalara görə iki dövlətin arasında münasibətləri gərginləşdirmək yanlışdır. But to tension the situation between two countries on personal grounds and on personal disputes is not acceptable. Bu rəsmən İctimai Palatanın və yaxud Müsavat Partiyasının aksiyası deyil, bu fərdlərin aksiyasıdır. Biz Müsavat olaraq sadəcə yer ayırmışıq, şərait yaratmışıq ki, bu aksiyada iştirak etmək istəyən fədakar insanlar bunu həyata keçirə bilsinlər. First of all, on hunger strike. We did not stimulate the hunger strike here. These are the individuals that wish to go on hunger strike. And as Musavat Party, we have created for them the condition, the space where they can sit and go on hunger strike. Bəli, bugün xeyli sayda insan iştirak edir və xeyli insan da qatılmaq istəyir açlıq aksiyasına. There are several people that are now on hunger strike, and there are numerous that wish to join. Qərarı onlar verəcəklər. And they will decide what to do. Biz sadəcə onlar davam etmək istəsələr şərait yaradacağıq. But if they want to continue with their hunger strike, we'll create conditions for it. Repressiyalarla bağlı bizim sıralarımızda fəaliyyət göstərən insanların əksəriyyəti həbsxanadan keçmiş insanlar. Majority, and now about the repression, majority of the people that are in opposition that went through the prison. Biz hakimiyyətin Eurovizyondan sonra repressiyanı gücləndirmək siyasəti ilə bağlı hansısa bir yeni taktik arayışında deyilik. And we don't seek any tactics to prevent that aftermath the Eurovision Song Contest, Azerbaycan government may go harder. Biz demokratiya uğrunda, azadlıqlar uğrunda dinç mübarizəmizi davam We will edəcəyik. continue our peaceful fight for freedoms in Azerbaijan. Və hakimiyyət bizi həbs etmək istəyirsə buyursun buradayım. And if they want to arrest us, we are here. Welcome. İran-Azərbaycan ziddiyyətləri ilə bağlı həmkarımın dediklərinə qatılıram. And I join Mr. Ali Kirimli in his words about Iran. Burada doğrudan da ciddi, obyektiv səbəblər var. Of course, there are some objective reasons for this tension. Azərbaycanlılar İranda milli azlıq deyirlər, milli çoxluqdurlar. And Azerbaijanis are not national minority in Iran. They are national majority. Və İran rejimi təbii ki bundan narahatdır. And the Iran regime is always, of course, is concerned with the fact. Şimalda müstəqil demokratik bir Azərbaycan Respublikasının olması, inkişaf etməsi, çiçəklənməsi İran rejimi hesab edir ki, oradakı əhalinin əhval-ruhiyyəsinə ciddi təsir edə bilər. And Iran think that at the north of Iran there is an independent Azerbaijan that has independent policy, independence, and which may be a threat to Iran. Hər iki ölkədə, And also stimulate those Azerbaijanis living at the south. hər iki ölkədə avtoritar rejim mövcuddur. Both countries suffer from the regime. Amma İrandakı rejim dini xarakteri daşıyır, Azərbaycandakı rejim dünyəvi. In Iran, the regime is religious, has a religious character, but in Azerbaijan that is secular. Obyektiv ziddiyyətlərdən biri budur. And that is one of the objective reasons. Subyektiv tərəfinə gəldikdə isə mən hesab edirəm ki, Azərbaycan rejimi də, İran rejimi də hazırki mərhələdə qarşıdurmanın kəskinləşməsində maraqlıdırlar. And as to the subjective reasons, we think that both sides are interested in the tensioning of the situation further on. Əliyev rejimi dünyaya göstərmək istəyir ki, bizə İrandan təhdid var. Aliyev regime wants to show to the world that there is a threat coming from Iran to Azerbaijan. İran rejimi də öz qətiyyətini nümayiş etdirmək istəyir ki, istənilən addıma hazırdılar. And Iran wants to display its strength, power and resoluteness. Və öz aləmlərində, öz düşüncələrində ən zəif, heç bir təhlükəsizlik sistemində yer almamış Azərbaycanı nümunə kimi seçiblər
qorxutmaq üçün, hələ qorxu gəlmək üçün. And Azerbaijan is not in the list of big powers and in the list of prosperous countries, and they have selected Azerbaijan like a checkpoint. Teşekkür ederim.